Mədəniyyət İdarəsinin nəzdində yerləşən Gəncə şəhər Bülbül adına 3 saylı musiqi məktəbinin fortepiano şöbəsinin müəlliməsi İsmailova xəyalı. Əziz mənim şagirdlərim, gəlin evdə qalaq, təhsilimizdən, dərslərimizdən, musiqimizdən geri qalmayaq. Mən Gəncə Regional Bülbül adına 3 saylı musiqi məktəbinin 4-cü sinif şagirdi Əlizadə Şəbnəm. Mən də evdə qal, evdə yaz kampaniyasına qoşuluram. Gözləyən ümidlər Mən Gəncə Regional Bülbül adına 3 aylı musiqi məktəbinin 5-ci sinif şagirdi Gəncə Regional Bülbül adına 3 aylı musiqi məktəbinin 4-ci sinif şagirdi Balakşeva müdavi evdə qal musiqisiz qalma Gəncə Regional Bülbül adına 3 aylı musiqi məktəbinin 1-ci sinif şagirdi Balakşeva müdavi evdə qal musiqisiz qalma Gəncə Regional Bülbül adına 3 saylı musiqi məktəbinin 4-cü sinif şagirdi İsmailov Emin. Evdə qal musiqidən qalma.